Rusiya cəmiyyətində Azərbaycana və azərbaycanlılara qarşı düşmənçilik hissi aşılamağa çalışanlar var. APO-da yayılan təhlildə bildirilir ki, belə informasiya təxribatçılarından biri Vladimir Solovyovdur. O, Rusiya 1 və özünə məxsus Solovyov Live telekanalında Rusiyada və dünyada baş verən ictimai-siyasi proseslərə dəvət olunmuş ekspertlərindən biri də qiymət verir, prosesləri şərh edir. Onun verilişlərində dəfələrlə Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı qərəzli yanaşması ermənipərəst mövqeyi özünü büruzə verib. Rusiya dövlətinin geniş meydan və etimad göstərdiyi Vladimir Solovyov anti-Azərbaycan ritorikası və Azərbaycana fob əhval-ruhiyyədən xilas ola bilməyib. Belə ki, martın 22-sində Moskva vilayətində yerləşən Krokus City Hall konsert zalında azı 139 nəfərin öldürüldüyü, yüzlərlə insanın yaralandığı terror aktında Azərbaycan izi axtarmağa başlayıb. Hadisəni törədən terrorçuların adlarının milli mənsubiyyətlərinin məlum olmasına baxmayaraq, Solovyov həmin şəxslərdən birinin Azərbaycanlı ola bilməsi ilə bağlı əsasız ehtimal səsləndirib. Özünü xəfiyyə zənn edən Solovyov deyəsən qondarma ehtimallarının Rusiya İstintaq Komitəsinin Federal Təhlükəsizlik Xidmətinin və digər rəsmi qurumların açıqlaması ilə ziddiyyət təşkil etdiyini unudub. Solovyovun Rusiyada çalışan, məskunlaşan və ölkə həyatına əhəmiyyətli qatqı verən Qafqaz və Mərkəzi Asiya Respublikalarından, o cümlədən Azərbaycandan olan miqrantlar, diaspor nümayəndələri haqqında açıqlamaları, ksenofobiya və etnik zəmində nifrət ehtiva edən açıqlamaları təhlükəli xarakter daşıyır və ilk növbədə çoxmillətli Rusiya dövlətinin milli təhlükəsizliyi üçün təhlükə mənbəyidir. Buna görə Vladimir Solovyovun efirdəki çıxışlarına və jurnalist fəaliyyətinə hüquqi qiymətin verilməsinin vaxtı çatıb.